Türkiye İsveç'in NATO'ya üzlüğünü təsdiqləməyə razıdır. Bu barədə Alyansın baş katibi Jens Stoltenberg Vilnius'da keçirilən NATO'ya üzv ölkələrin dövlət və hökumət başçılarının zirvə toplantısından əvvəl keçirdiyi mətbuat konferansında məlumat verib. Vilnius'da keçirilən NATO'ya üz ölkələrin dövlət və hökumət başçılarının zirvə toplantısından əvvəl Türkiyə Prezidenti Recep Tayyip Erdoğan, NATO'nun baş katibi Jens Stoltenberg ve İsveç'in baş naziri Ulf Kristersson arasında keçirilən üç tərəfli görüşün nəticəsində İsveç'in alyansa daxil olmasına razılıq əldə olunub. Müvafiq razılaşma barəsində NATO'nun baş katibi Jens Stoltenberg samitdən əvvəl keçirdiyi mətbuat konfransında məlumat verib. Baş katib bildirib ki, Türkiyə Prezidenti Recep Tayyip Erdoğan İsveç'in NATO'ya qəbulu ilə bağlı protokolun ratifikasiya edilməsi üçün tezliklə Türkiye Böyük Millet Məclisinə göndərilməsinə razılıq verib. Ötən gün axşam saatlarında baş tutan görüşdə Recep Tayyip Erdoğan İsveç'in NATO'ya qəbul edilməsi üçün müraciətinin ratifikasiya müqabilində Türkiyənin Avropa İttifaqına üzvlüyü ilə bağlı danışıqların bərpasını tələb edib. İsveç hökumətinin başçısı Ulf Kristersson isə bildirib ki, razılığın əldə olunması üçün krallıq öz üzərinə əlavə öhdəliklər götürüb. Həmin öhdəliklər çərçivəsində təhlükəsizlik və polis qurumları arasında əməkdaşlığın gücləndirilməsi ilə bağlı təhlükəsizlik müqaviləsinin imzalanması nəzərdə tutulub. Çox şadam ki, üçümüz bu birgə bəyanatı əl sıxdıq və beləliklə İsveç'in NATO'ya üzvlüyünün ratifikasiyası istiqamətində çok büyük adım atırıq deyə Ulf Kristersson qeyd edib. Avropa Şurasının rəhbəri Charles Michel öz Twitter səhifəsində əldə olunan razılığı Vilnius'dan xoş xəbər sözləri ilə şərh edib.